Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli prosesində irəliləyiş var. Bunu Amerika Birləşmiş Ştatlarının dövlət katibinin Avropa və Avrasiya üzrə köməkçisinin müavini George Kent deyib. O, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında düşənbədə baş tutan görüşünü müsbət siqnal adlandırıb. Azərbaycanda hər kəs münaqişənin sülh yolu ilə həllində maraqlıdır. Ölkəyə səfərim zamanı münaqişənin tənzimlənməsi prosesində son dövrlər əldə olunan irəliləyişə, o cümlədən Azərbaycan və Ermənistanın xarici işlər nazirlərinin Nyu-Yorkdakı, Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyanın düşənbədəki görüşlərinə toxunduq. ATƏT Minsk qrupunun həmsədrlərindən biri kimi, Birləşmiş Ştatlar münaqişənin Madrid prinsipləri əsasında həll edilməsi üçün öz öhdəliklərinə ciddi yanaşır. George Kent bildirib ki, Azərbaycan Əfqanıstanda təhlükəsizliyin təmin edilməsinə töhfə verir. Qeyd edib ki, rəsmi Vaşinqton Azərbaycan hökumətinin regionda təhlükəsizliyin təmin edilməsi və gücləndirilməsi məqsədi ilə fəaliyyətini yüksək qiymətləndirir. George Kent Amerika Birləşmiş Ştatlarının Azərbaycanın həyata keçirdiyi Cənub Qaz Dəhlizi layihəsinə dəstəyini bir daha ifadə edib. Azərbaycan qazının Avropaya nəqlini nəzərdə tutan Cənub qaz dəhlizi enerji ehtiyat mənbələrinin şaxələndirilməsi yolu ilə enerji təhlükəsizliyini təmin edəcək. Cənub qaz dəhlizi çox geniş layihədir. Bir çox şirkət və ölkə bu layihəni həyata keçirmək üçün milyardlarla dollar sərf etmişdi. Cənub qaz dəhlizi kimi layihələr ölkələr arasında əməkdaşlığın ən yaxşı nümunəsidir. George Kent, Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Avropa və Avrasiya üzrə köməkçisinin müavini vəzifəsinin icrasına sentyabrdan başlayıb. Azərbaycana səfəri çərçivəsində o, Prezident İlham Əliyev, Xarici İşlər Naziri Elmar Məmmədyarov, digər dövlət rəsmiləri və vətəndaş cəmiyyətinin nümayəndələri ilə görüşlər keçirib. Süreyya Quliyeva, Bəxtiyar Həsənov, Cavid Qədirov, CBC.